Azərbaycan Silahlı Qüvvələrinin kamikadze dronu Ermənistan Silahlı Qüvvələrinin İskəndər əməliyyat taktiki raket sistemini məhv edib. Bu barədə AVIA Pro məlumat yayıb. Bugün Ermənistanın silahlanmasında olan ən azı bir İskəndər əməliyyat taktiki raket sistemi Azərbaycanın kamikadze dronu tərəfindən məhv edilib. Azərbaycan mətbuatının məlumatına görə söhbət ən azı 3 raket kompleksinin yerləşdirildiyi bütöv bir bölgənin məhv edilməsindən gedir. Bunların arasında pilotsuz təyyarədən çəkilmiş fotoşəkili əsasən bir Toçkal və 2 İskəndər kompleksi var. Ermənistan Silahlı Qüvvələrinin taktiki raket sistemlerinin Kəlbəcər rayonu ərazisində yerləşdirildiyi və onlardan ən azı birinin birbaşa olaraq istifadədən dərhal əvvəl məhv edildiyi qeyd olunur.